Suriyada Türkman dağının ələ keçirilməsi və burada yaşayan Türkmanların qətliam təhlükəsi də dünyanın diqqət mərkəzindədir. Son xəbərlər 25 mindən artıq insanın qətliamla üz-üzə qaldığını göstərir. Daha ətraflı Ləman Ələşrəf qızının reportajında. Suriyada türkmenlerin yaşadığı Türkmen dağı tam 2 haftadır ki mətbuatın müzakirə mövzusudur. Türkmen dağı Bayırbucaq bölgəsinə hücum edən Rusiya, Əsəd və İran qüvvələri türkmenlerin yaşadığı bölgədə nəzarəti ələ keçirməyə çalışır. Bununla da 25 min türkmen qətliam təhlükəsi ilə üzlədir. Əslində sosial şəbəkələrdə paylaşılan şəkillərə baxanda burada əsl qətliamın baş verdiyi qənaətinə gəlirsən. Amma bəzi informasiyalara görə bu şəkillərin türkmen dağında baş verənlərə aidiyyatı olmaya da bilər. İstənilən halda Türkmen dağı və Bayırbucaq bölgəsi bugün ən çox Türkiyəni narahat edir. Bəzi məlumatlara görə Türkmen döyüşçülər arvad uşaqlarını Türkiyə sərhədinə gətirib təkrar döyüşmək üçün geri qayıdırlar. İstanbul başda olmaqla Türkiyənin bir çox şəhərlərində isə Türkmenlərə qarşı qətliamın dayandırılmasına hesablanan aksiyalar ara vermir. Suriyədə Rusya birlikleri Bayırbucaq Türkmenlerine karşı sivil, çocuk, kadın, yaşlı genç demeden bir saldırı ve katliam düzenlemişlerdir. Türkmen Dağı'ndaki soydaşlarımız ablukaya alınmış ve bir katliam başlatılmıştır. Son məlumatlara göre Əsəd, Rusya ve İran kuvvetleri tarafından işgal edilen Zahide Dağı Türkmen döyüşçüler tarafından geri alınıb. Türkmen Dağı düştü derlerse kim derse yalandır. Türkmen Dağı inşallah da düşmeyecek. Azerbaycan'da da bu mesele müzakirə mövzusudur. Türkmen Dağı'nda giden şiddetli döyüşlere müxtəlif cür yanaşmalar var. Milletvekili Fazil Mustafa da meseleye maraqlı şerh verib. O yazıb ki, Xəzər dənizi üzerinden Suriyaya uçan raketler bize lazımi mesajları vermektedir. Bir gün gelecek, Azerbaycan'ın müstəqilliyi için en ciddi təhlükə Rusya-İran birliği olacak.